Mənim ən istəkli mehriban anam. Bir ildən çoxdur ki, mən buradayam. Bir ildir mən sənə verirəm əzab. Dərdimlə qəlbində vardır istirab. Nə günüm gündüzdür, nə gecəm gecə. Səni qəlbi uca, incədən incə. Mənim ən istəkli mehriban anam. Hüzurunda bilirəm, mən günahkaram. Ancaq nə edəsən, nə gələr əldən. Hansı namərd bilseydi əzəldən, evimizə qonaq gələrdi hicran. Bu günlər gözlərin olar pərişan. Heç dünya üzünə gələrdimmi mən, qopsaydı kainat yerində əyər. Görünür taleyim vermişdi qərar, küdüşdüm yurdumdan diyar və diyar. Artıq səndən mən çox uzaq yerdəyəm, onun üçün kədərliyəm, pəcmürdəyəm. Lakin and içirəm bütün varlığa, sənin ay tək saçdığın aydınlığa, cismin uzaqda olsa hər zaman, ruhum yanındadır sevimli anam. Gündüzlər qəlbimdə, gecə rüyada, sanki pərvaz edib ərş-i əlada, görürəm yurdumu, görürəm səni, o doğma elləri, gözəl vətəni, bilirəm anacan, bilirəm ki sən hicran kədərinlə qüssələnirsən, ancaq dərd çəkməyin nə mənası var, dost yolunda çoğun olar, qar olar. Nə olsun ki, arada var uzaqlıq, uzaqlıqla ölçülməz mehribanlıq. Onun üçün müstərib olmaq əbəsdir, tək sənin varlığın bizim üçün bəsdir. Kölgən üstümüzdə olduqca inan, bizə təsir etməz nə qar, nə boran. Sən ey uca varlıq, sən daim yaşa, illər ötdükcə mən dolduqca yaşa. Həmən lay lay ki, sən deyərdin mənə, qulaqlarımda səslənir dəmbədən. Hər bir nəvğa olmaz belə ahəngdən, çünki onda ananın öz adı var. Bütün musiqilər əzəmət, cəlal, onun qarşısında olmalıdır lal. Yenə qəlbimdədir o incə səsin, yenə gəlir mənə ilik nəfəsin. Mənə bir səs deyir, ey xanə xərab, ana qəlbi olur böyük bir kitab. Orada hər övladın qəza qədəri, onun gülüşləri, onun kədəri, həqq olunmuş öz əlimlə zamanın, bu kitab əzbəridir hər ananın. Sən də onu hərdən açıb maraqla, yaxşı yerində bir-bir varaqla, sənə qüvvət versin bu həyat, bu yaz, qüssələr içində yaşamaq olmaz, istəmirəm qəlbində olsun yara, qoy yazılsın orada bu məcara, günlər ötər, zaman keçər, yenə duraram mən müqəddəs hüzurunda, yenə qaydaram gəldiyim yolla. Heç darıxma, əgər mümkünsə hərdən, səhər-səhər, Həsən incə yerlərlə, mənə səmimi salamını yolla.